Dəyərli müştərilər, sizə gözəl bir həyət evi təqdim edirəm. Xırdalan şəhərində Milyonçular məhəlləsində 8 nömrəli məktəbə yaxın bir məsafədə 4 otaq kupçalı mənzil. Keçən mənzillə sizə tanış eləməyə gözəl bir yeni tikili həyət evimiz. Tam mülkiyyət, çıxarışı var, ipotekaya yararlıdır. Gördüyünüz kimi qoşa daşdır. Monolit ortası monolit betondur. Gördüyünüz kimi quru ərazidə yerləşir. Podvalı qurudur. Altı daş kürsülüdür. Keçək içəri ilə tanış olmağa. Gördüyünüz kimi girişdir. Gəl qardaş, tam şəkildə görsədək. Burada belə bir kladovkamız var. Orada sanuzerimiz var. Sanuzeri də təqdim edirəm. Sonra gəl. Gəl. Bura gözəl, geniş. Gördüyünüz kimi qonaq otağımızı, pəncərələr şəbəkə yığılıb. Stat qiymətindir 86 min manata. Bu qiymətə monolit beton, çıxarışı torpağın da, evin də çıxarışı var, ipotekaya yararlıdır. Bu qiymətə ev yoxdur. Gördüyünüz kimi, burada bizim mətbəximizdir. Mətbəxin də adlı pəncərəsi, 4 otaq, gözəl. Dizaynır olunub. Keçək ikinci mərtəbə ilə tanış olmağa. İki sanuzeriniz var bu evin. Həm aşağıda, həm yuxarıda. Gördüyünüz kimi sanuzer tanış elə. Otaqlar normal ölçüdədir, genişdir. Gəl, buranı da təqdim elə. Belə gözəl bir otağımız. Burada da bir otağımız. Otağımızdan balkona çıxışı var. Keçək burada da otağı tanış eləyək. Gördüyünüz kimi gözəl dizayn olunub. Təzə remontdan çıxıb kupçası var. Çıxarışı yəni. Torpağın da evində ipotekaya yararlıdır. Baxdığınıza görə təşəkkürlər. Qiymət olaraq yenə deyirəm 86 min manata cüzi endirimimiz olacaq. Sağ olun.